Stay alive, holding on to survive. Salam dostlar. Bugün ben Azeri Life Music Entertainment ses yazma stüdyosunda yeni I Am Free adlı Mahmut'un üzerinde işleyirəm. Bu track'i biz DJ ve prodüser Elijah ile birlikte hazırlayırıq. Məncə işimiz keyfiyyətli ve maraqlı alınmalıdır. Çünkü biz layihə üzerinde peşəkarcasına ve uzun müddətli çalışırıq. Her şey sizin üçündür dostlar. İndi isə mən işimə qayıdıram. Stay alive.